Salam hörmətli tamaşaçılar. Kanal 13 internet televiziyasının efirində gizli məqamlar verilişinin növbəti buraxılışındayıq sizinlə. Bugün sizinlə BMT-nin insan hüquqları müdafiə mexanizmləri ilə bağlı söhbət aparacağıq. İlk öncə studiyamızın qonağını dəvət etmək istəyirdim. Studiyamızın bugünkü qonağı Hüquq Təşəbbüsləri Mərkəzi İctimai Birliyinin sədri Ziya Quliyevdir. Ziya müəllim, xoş gəlmisiniz. Təşəkkür edirəm dəvətimizi qəbul etdiyinizə görə. Ziya müəllim, ilk öncə ondan başlayaraq ki, ümumiyyətlə BMT-nin insan hüquqları mexanizmləri deyəndə yəni ümumi bir məlumat istərdik ki, hansı mexanizmləri var və Azərbaycanda ümumiyyətlə bu necə tətbiq olunur? Təşəkkür edirəm Rafiq bəy dəvətə görə. Mövzu həm aktualdır, həm də maraqlıdır. Çünki bu BMT-nin məqsədləri və onun fəaliyyət forması və dövlətlərlə münasibəti bir sıra qanunvericilik aktları ilə tənzimlənir. Bildiyiniz üçün BMT-nin zəminaməsi əsas mənbədir ki, bu növbəti proseslərdə qəbul ediləcək beynəlxalq konvensiyaların və pakların təşəkkül tapması üçün bir əsas olmuşdur. Bildiyiniz kimi, ümumi dünya insan hüquqlarının müdafiəsi baxımından BMT, dünya insan hüquqları birliyi desək, bir neçə qanunların, bir neçə konvensiyaların və pakların birləşməsi kimi nəzərdə tutulan bir vardır ki, məsəl üçün insan hüquqları, ümumi insan hüquqları bəyannaməsi, mülki və siyasi hüquqlar haqqında beynəlxalq pakt, iqtisadi, sosial və mədəni hüquqlar haqqında beynəlxalq pakt, mülki və siyasi hüquqlar haqqında pakta əlavə fakültativ protokol 1 və 2 saylı protokollar vardır ki, 1 saylı protokol ölüm hökmünün ləğvi ilə bağlı, 2 saylı protokol isə fərdi şikayətlərin qəbulu ilə bağlı proseduranı tənzimləyir. Və bunlar birlikdə, ümumilikdə birliyi təşkil edirlər və bu da dövlətlərin bu konvensiyalara qoşulması halında onlara hüquq və vəzifələrlə, bərabər öhdəliklər də yaradır. Məsəl üçün, biz qeyd edə bilərik ki, Azərbaycan 1992-ci il martında BMT-yə qoşulmuşdur və BMT-yə qoşulduqdan sonra dövlətin BMT çərçivəsində qəbul edilmiş konvensiyalara artıq qoşulmaq prosedurası başlayır və Azərbaycan BMT çərçivəsində qəbul olunmuş konvensiyalara ratifikasiya edərək onları milli hüquqa gətirir. Bundan sonra həmin konvensiyalarda nəzərdə tutulmuş hüquqlar, vəzifələr, proseduralar artıq milli hüquqda təşəkkül tapmağa başlayır. Eyni zamanda insan hüquqlarına təminat verən həmin normaların tətbiqi səviyyəsinin və yerli səviyyədə necə tətbiq olunmasını artıq BMT də bir orqan olaraq monitoring edir və monitoring etməklə bərabər bununla bağlı hesabatlar tətbiq edir. Eyni zamanda dövlətdən hesabatlar istəyir. Bununla yanaşı vətəndaşlara, insanlara və vətəndaşlara həmin hüquqların həyata keçirilməsi mövcud olan pozuntular barədə BMT-nin müvafiq orqanlarına şikayət etmək imkanı tanıyır. Ancaq şikayət etmək imkanı, yoxsa həm şikayət, həm də hesabat hazırlamaq imkanı? Bunlar, deyək, fərqlidirlər. BMT-nin bir nizamnamə orqanları vardır, bir də müqavilə orqanları vardır. BMT-nin nizamnamə orqanları, BMT-nin nizamnaməsi yazılan zaman və qəbul edilən zaman qəbul edilmiş qaydalara uyğun olaraq artıq yaradılacaq bir orqanlardır. Məsəl üçün, İnsan Hüquqları Şurası, İnsan Hüquqları Şurası, Ali Komissarlıq, Universal Dövrü İcma, UPR deyirlər və xüsusi proseduralar. Məsəl üçün, xüsusi proseduralar altında bu nizamnamə orqanlarıdır. Nizamnamə orqanlarıdır və xüsusi proseduralar altında bugün dünyada 47 xüsusi prosedura vardır BMT çərçivəsində. Onların 14-ü mövzu üzrə, ölkələr üzrə proseduralardır. Digərləri isə mövzular üzrə proseduralar. Məsəl üçün, deyə bilərik, İranda insan hüquqlarının vəziyyəti ilə bağlı xüsusi hesabatçı. Bu, xüsusi proseduradır və bu, sırf insan hüquqları bağlı İrandakı vəziyyəti analiz edir və hesabatçı. Aydın oldu. Bəs mövzular üzrə? Mövzular üzrə isə, məsəl üçün, qeyd edə bilərik,
yüksək yəni səviyyəli tibbi xidmətə çatımlılıqla bağlı. Hə, məsəl üçün. Azərbaycan səhiyyə xidmətlərinin təşkilinin vəziyyəti məsəl üçün. Bu tək Azərbaycanla bağlı olmur. Məsələn deyirəm də, aydındır. Aydındır. Bu məsəl üçün mövzu üzrə hesabatçılar adətən problemli olan ölkələrdə monitorinqlər edirlər, səfərlər edirlər və hesabatlar hazırlayırlar. Hmm. Və bunun nəticəsində həmin hesabatların sırf səhiyyə məsələsindən gəldikdə, məsəl üçün sosial mədəni iqtisadi hüquqlarla bağlılığın müzakirə edirlər və problemləri çıxarırlar. Və bundan sonra dövlətlərə tövsiyə verirlər ki, hansı məsələlər, problemlər həll olunmalıdır. Bundan əlavə BMT-nin demək, müqavilə orqanları vardır ki, bu müqavilə orqanları BMT çərçivəsində qəbul edilmiş konvensiyaların nə dərəcədə həyata keçirilir? Onlara qəbul edilmiş əlavə fakültativ protokollar vasitəsilə yaradılmış orqanlar var və konvensiyaların özündə nəzərdə tutulan orqanları vardır ki, bunlar həmin konvensiyaların ölkə daxilində həyata keçirilməsinə nəzarət edən orqanlardır. Məsəl üçün, mülki və siyasi hüquqlar haqqında pakt 66-cı ilə qəbul olunmuşdur, amma onun qüvvəyə minməsi və ratifikasiya olunması dövlətlər tərəfindən artıq 76-cı ildən başlayaraq artıq qüvvəyə minmişdir BMT çərçivəsində. Və bundan sonra həmin konvensiya qəbul olunmuş fakültativ protokol BMT-yə həmin konvensiya çərçivəsində mülki və siyasi hüquqlar haqqında paktdan nəzərdə tutulmuş hüquqların pozulması ilə bağlı fərdi kommunikasiyalarını tanıyır. Yəni, vətəndaş deyə bilər ki, mənim birləşmək və toplaşmaq azadlığım hüququm pozulubdur. Bununla bağlı paktda xüsusi maddələr nəzərdə tutulubdur, 20-21-ci maddələr. Bununla bağlı fərdi şikayət ünvanlayır İnsan Hüquqları Komitəsinə. Bundan əlavə, BMT-nin komitələrini, dövlətlərinin hesabatı... Ziyan bəlim, çox özür istəyirəm. Yəni, bu təqribən bizim daha çox dəbdə olan, bizim daha çox tanıdığımız Avropa İnsan Hüquqları Məhkəməsinə şikayət xarakterli məktubla eyni sayıla bilərmi? Yəni, paralel tutalım. Məsələn, mən bugün istəyirəm, filan hüququm pozulub, Avropa İnsan Hüquqları Məhkəməsinə yox, məhz BMT-yə müraciət edib. Siz dediyiniz, həmin orqana müraciət edirəm. Burada məsələlər fərqlidir. Yəni, deyək, Avropa səviyyəsində, regional səviyyədə insan hüquqları müdafiə mexanizmində bizim əsas istifadə etdiyimiz vasitə Avropa İnsan Hüquqları Məhkəməsidir və Avropa İnsan Hüquqları Konvensiyasını 2002-ci ildə ratifikasiya etdikdən sonra artıq məhkəməyə müraciət üçün bizə qapılar açıldı. Burada bütün yerli instansiyalar keçdikdən sonra Avropa Məhkəməsində çıxa bilirik. Amma BMT-də bir məsələ vardır ki, BMT orqanlarına müraciət edən zaman digər beynəlxalq instansiyalardan istifadə edilməməlidir. Məsəl üçün, deyək ki, iş eyni iş Avropa Məhkəməsində göndərilibsə, BMT-yə paralel olaraq göndərilməsi də uyğun deyildir. Yəni, burada bir tərəf vardır ki, digər beynəlxalq instansiyalardan keçməməlidir, məsələn. Amma mən müraciət edə bilərsiniz, birbaşa Avropa İnsan Hüquqları BMT-yə müraciət edə bilərəm. Bəli, siz bununla bağlı, işlə bağlı sizdə məhkəmə, yerli məhkəmənin qərarları və müvafiq sübutlarla sadə şikayət forması vardır onunla bağlı İnsan Hüquqları Komitəsində. Bununla bağlı müraciət edə bilərsiniz. Yəni, hansı ki, konvensiyada nəzərdə tutulmuş hüququnun pozuntusunda pozuntu faktı olmalıdır və siz, məsələn, zərər çəkən olduğunuzu iddia etməlisiniz. Bunlar bir qədər BMT çərçivəsində məsələlərin müzakirəsi, qərarların qəbul edilməsi fərqlidir. Avropa İnsan Hüquqları Məhkəməsində isə daha fərqlidir. Məsələn, İnsan Hüquqları Komitəsi ilə bağlı qeyd etdikdə biz, demək, 92-ci ildə Azərbaycan Mülki və Siyasi Hüquqlar haqqında paktı ratifikasiya edibdir. Fakültativ protokol isə 2001-ci ildə ratifikasiya etmişdir. Azərbaycanla bağlı komitə artıq 92-ci ildən sonra 94-cü ildə, 2001-ci ildə və 2009-cu ildə yekun nəticə müşahidələrini, yekun müşahidələrini qəbul eləmişdir. Belə ki, burada dövrü ardıcıllıq vardır. Məsəl üçün, baxdıqda biz görürük ki, ilk hesabatdan sonra 7 il keçmişdir ki, 2001-ci ildə növbəti hesabat. 2001-ci ildən sonra isə 8 il keçib ki, Azərbaycanla bağlı növbəti hesabat qəbul olunubdur, yekun müşahidələr.
Ve artık 2016 ilin oktyabr, noyabr aylarında BMT'de Cenevre'de İnsan Hakları Şurası'nın növbəti toplantısında, 118. toplantısında Azərbaycanın hesabatına baxılacaqdır ve Azərbaycanın hesabatıyla bağlı tövsiyeler kabul olunacaqdır. Bu tövsiyeler... Ziyan Bey, çok özür dilerim. Esasen hansı meselelerle bağlı? Aydın dün mü deyirik insan hakları meselesiyle bağlı deyirik de. Yani. Ama esasen daha çok, hansı meseleler orada daha çok dikkate yani. Yani hansı meseleler daha çok bugün insan haklarının pozulması faktı kimi kıymetlendirilir? Hemen o BMT'nin dediğiniz mexanizmler tarafından. Qeyd edək ki, biz əvvəlki hesabatlara baxanda 2009-cu il son hesabatdır. Məsələn, İnsan Hakları Komitəsindən bağlı Azərbaycanda ilkin müşahidələr 2009-cu ildə qəbul olunub. Növbəti müşahidələr 2016-cı ildə olacaqdır. Və bu 2009-2016-cı il arasında bir dövrə baxdıqda 2009-da verilmiş tövsiyələrin icra olunmasına da bir baxdıqda nələrin dəyişdiyini müsbətə doğru və nələrin hələ də problem kimi qaldığını görmək mümkün olur. Bəzən elə məsələlər vardır ki, bunlar dövlətin hesabatında öz əksini tapır, amma bu ictimaiyyətə açıq olmaya bilər. Məsəl üçün, islahatlarla bağlı. Məlumata çatımlıq məsələsində bəzən bizdə məlumat olmaya bilər. Amma bu BMT-də və komitədə məlumat olur. Son mən hesabatı araşdırdım və orada bir sıra məsələlər öz əksini tapmışdım. Məsəl üçün, Azərbaycanda İnsan hakları müvəkkili vardır ki, ombudsman aparatı vardır ki, bu insan haklarının müdafiəsi ilə bağlı əsas aktyorlardan biridir ölkə daxilində. Yəni, belə deyək, rol oynayan bir əsas instansiyalardan biridir. Onlar monitoring edirlər, hesabatlar hazırlayırlar. Eyni zamanda BMT-yə dövlətin verdiyi hesabatlarda öz tövbələrini verirlər. Bəzən, məsələn, komitə qeyd edir ki, ombudsman aparatına daxil olmuş şikayətlər barədə ətraflı məlumat yoxdur. Məsələn, şikayətlərin sayı barədə, daxil olmuş şikayətlərin baxılması nəticəsi barəsində məlumat yoxdur. Bəlkə məzmunu barəsində ki, insanlar daha çox nədən şikayət edir? Bəli, şikayətin öz həllini, müsbət həllini tapması barədə məlumat olmur. Məsələn, məişət zorakılığı, qadınlara qarşı zorakılıqla bağlı məsələlər problem kimi göstərilir. Qərar qəbul etmə və yüksək vəzifələrdə gender bərabərliyinin qorunması və qadın namizədlərin irəli sürülməsi. Seçkili orqanlarda, istər təyin edilən vəzifələrdə qadınların işlərlə bərabər iştirakının artırılması təşviq olunur və bu problem olaraq göstərilmişdir. Məsələn, son hesabatda bərabərlik baxımından götürdükdə qadınlarla kişilərin eyni nikah yaşında olmaması məsələsi əksini tapmışdır. Amma sonraki dövrlərdə bu qanunvericiliyə dəyişikliklər edilmişdir və şəhərlər üçün eyni zamanda 18 yaş müəyyən edilmişdir. Bu problem aradan qaldırılmışdır. Hüquqi yardımla bağlı məsələlərdir. Hüquqi yardıma çatımlıqla bağlı məsələlər problem kimi göstərilir. Məsələn, hüquqi yardıma çatımlıqda bir neçə aspektlər vardır. Burada həbs edilmiş şəxslərin öz vəkilini ilə təmin edilməsi məsələsindən tutmuş, vəkillərin sayına qədər olan məsələlərdir. Məsəl üçün... Səhv eləməsə, orada deyəsən, regionda bizdə vəkillərin, regionlarda vəkillərin, peşəkar vəkillərin az olması məsələsi də deyəsən, bizdə indi ciddi problem. Bəli, o hesabatda öz əksini tapır ki, Azərbaycanda vəkillər kollegiyasının üzvü olan vəkillərin sayına göstərdikdə, məsəl üçün, 2013-cü ilin araşdırmasında hər 17 min nəfərə bir vəkil vəkil kollegiyası üzvü olan bir vəkilin düşməsi məsələsi var. Yəni, bu çox azdır sayına götürdükdə. Yəni, Bakıda indi hal-hazırda 900-ə yaxın səhv etmirəmsə vəkil kollegiyasının üzvü vardır və onlar digər regionlarda azlıq təşkil edirlər. Əksəriyyəti Bakı və Sumqayıt ətrafında və bir qədər Gəncədir. Azərbaycanda elə rayonlar var ki, orada vəkillər kollegiyasının üzvü olan vəkil yoxdur. Və hüquqşünaslar var, kifayət qədər, nümayəndə qismindən çıxış edilir. Amma cinayət işində, məsəl üçün, təqsirlənən şəxsin müdafiəsi üçün vəkil olması vacib şərtdir. Və yaxud Ali Məhkəmə İnstansiyasında şikayət vəkilin orderi olmasa və iştirakı orderi olmasa qəbul olunmur. Eyni zamanda iştirakı olmadan tərəflər və müdafiə etdiyi şəxs orada çıxış etmə imkanını verilmir. Bu məsələlər öz əksini tapır. Məsəl üçün,
Əcnəbilər və vətəndaşı olmayan şəxslərin deportasiya edilməsi məsələsi problem kimi göstərilmişdi keçən hesabatlarda. Bildiyiniz kimi son dövrlər miqrasiya məsələləri, məsəl üçün xaricilərin gəlişi, gedişi qaydalarında tənzimləmələr məsələsi aktual olaraq qalır. Siyasi baxımdan gələnlərin yoxsa ümumiyyətlə? Yox, ümumiyyətlə bu həm siyasi baxımdan, həm də ümumi yəni qaçqınların və ölkədə yaşamaq istəyən, məskunlaşmaq istəyən şəxslərin qanuni, məsəl üçün, qanuni əsaslarla yaşayış hüququnun verilməsi məsələsi var. Bəzən hallarda görürsünüz ki, vətəndaşlar və vətəndaşlı olmayan şəxslər, əcnəbilər və vətəndaşlı olmayan şəxslər deportasiya edilirlər hər hansı kiçik pozuntulara görə. Bu da nəticədə BMT tərəfindən pozuntu kimi tanınır. Çünki onların da, əgər onlara qarşı təqib varsa və mövcud təqib varsa digər yerdə və onlar gedəcəkləri yerdə təqib özləcəklərsə, onları deportasiya etmək yəni yol verilməzdir. Əsas burada bir məsələyə diqqət edək. 2009-cu il hesabatında və sonra 2015-ci il işgəncələrə qarşı komitənin hesabatında da görünür ki, həbs edilmiş şəxslərin və istintaqda... Mən istəyirdim orada işgəncə məsələsini soruşam və siz gəldiniz o məsələyə. İstintaqda olan şəxslərin saxlanma yerləri ilə bağlı problemlər göstərilmişdir. Məsəl üçün, bildiyiniz kimi müvəqqəti saxlama təcridxanaları vardır ölkədə və onlar istintaq dövründə şəxslərin, həbs edilmiş şəxslərin və saxlanılması üçün nəzərə tutulmuş təcridxanalardır və bunlar bir sıra əsasən Ədliyyə Nazirliyinin nəzarətində olan və olmalı olan bir qurumdur. Amma komitə göstərir ki, Azərbaycanda Milli Təhlükəsizlik Nazirliyinin keçmiş, indiki xüsusi Dövlət Təhlükəsizlik Xidmətinin də istintaq təcridxanası mövcuddur və bu bağlanmalıdır və yaxud verilməlidir. Deməli, bu 2009-cu il hesabatında göstərir, tövsiyəsində göstərir, yubardan qalır. 2009-cu ildə bu nəzərdə tutulur ki, Azərbaycana tövsiyə olunur ki, bu istintaq təcridxanası verilməlidir Ədliyyə Nazirliyinə və yaxud bağlanmalıdır. Amma 2016-cı ildə və baxmayaraq ki, Milli Təhlükəsizlik Nazirliyi ləğv edilib və onun yerində Dövlət Təhlükəsizlik Xidməti yaradılıb. Amma yenə də həmin təcridxana durur və bu da narahatlıq doğurur ki, həmin, məsəl üçün, təcridxanada saxlanan şəxslərin hüquq və azadlıqlarının təmin edilməsi baxımından və onlarla kommunikasiyaların vaxtında və hər tərəfli edilməsi baxımından bu bir qədər problemli məsələdir. Yəni, orada işgəncə faktının olma ehtimalı, insanlarla pis rəftarın olma ehtimalı bəzən komitədə narahatlıq doğurur və bu baxımdan da hesab edirlər ki, bu saxlanılmamalıdır. Məsələn, bütün dünya praktikasında da bu hallar, yəni bu təcridxanalar Ədliyyə Nazirliyinin tabeliyində olmalı, penitensiyar xidmətinin tabeliyində olmalı. Bir mənalı olaraq. Məsələn, təhqiqat dövründə işgəncə və pis rəftarla bağlı məsələlər də öz əksini tapır ki, tək... Ümumiyyətlə, hesab eləmək olarmı ki, yəni bu BMT-nin insan hüquqları müdafiə mexanizmindən də işgəncə faktı ümumiyyətlə prioritet məsələlərdən biridir? Bunu belə deyək, həm baxmayaraq ki, İnsan Hüquqları Komitəsi işgəncə və pis rəftarın qadağan edilməsi ilə bağlı konvensiyanı monitoring etmir, onun öz müqavilə orqanı vardır, işgəncələrə qarşı komitə və işgəncələrlə bağlı komitə. Eyni zamanda İnsan Hüquqları Komitəsi belə, yəni işgəncə faktlarının olmasına ehtimalını göstərir və narahatlığını ifadə edir. İstər istintaq dövründə, istər həbsxanalarda, bunu bəzən 2015-ci ilin biz hesabatına baxdıqda orada... Hətta müvəqqəti saxlama təcridxanalarında. Orada da mövcuddur. Yəni, hesabatdan görünür ki, məsəl üçün, dövlətin verdiyi hesabatlarda qeyd olunur ki, filan sayda şikayətlər daxil olubdur. Daxil baş prokurorluğa, penitensiyar xidmət rəhbərliyinə... Amma bizim rəsmilərin açıqlaması vardı yaxın dövrlərdə ki, Azərbaycanda bir dənə işgəncə faktı öz təsdiqin tapmayıb və bu onun göstəricisi ki, bizdə işgəncə yoxdur. Burada bir məsələ var ki, tərəflərin məsələyə münasibəti və mövqeyi müxtəlifdir. Dövlətin öz əsaslandırması olur hesabatda və bu yekun hesabat BMT tərəfindən qəbul olunduqdan sonra dövlətə vaxt verilir ki, bununla bağlı qəti tədbirlər görsün və qısa vaxtda təxirə salınmaz tədbirlər görsün.
Burada işkəncə faktının müəyyən edilməsi ilə bağlı BMT-nin digər mexanizmlər də vardır ki, BMT-nin xüsusi hesabatçısı vardır işkəncə ilə bağlı. Onun, məsəl üçün, işkəncə faktlarının daha çox olduğu ölkələrə səfərləri olur və onunla bağlı hesabatlar hazırlayır. Məsəl üçün, Rusiyaya Rusiyayla bağlı belə bir hesabat 2010-cu ildə hazırlanmışdı. Bu məsələdə bir qədər fərqlidir. Məsəl üçün, BMT-nin İnsan Haqları Komitəsinin hesabat qəbul olmamışdan əvvəl qeyri-hökumət təşkilatlarına belə bir məsələn, imkanı vardır ki, alternativ hesabatlar təqdim eləsinlər. Alternativ hesabatlar, məsəl üçün, komitənin iclasına 3 həftə qalmışa qədər bu saydığınız istənilən məsələ ilə bağlı qeyri-hökumət təşkilatları alternativ hesabat hazırlaya bilər. Bəli, müvafiq konvensiyada nəzərdə tutulmuş, müvafiq konvensiyanın müvafiq komitəsinə həmin konvensiyada nəzərdə tutulmuş maddələrlə bağlı və yaxud pozuntularla bağlı monitoring hesabatı ola bilər, situasiya hesabatı ola bilər. Bununla bağlı kölgə hesabatı desək, daha doğru olar ki, hesabat hazırlamaq imkanı verir və onlar hesabatda dövlətin mövqeyini fərqli mövqeyə qoymaq imkanlarına malikdirlər və faktlarla göstərə bilərlər ki, hansı halda işgəncə olub və yaxud olmayıb və yaxud verilən məlumatlarda, daxil olan şikayətlərdə hansı həddə şikayət sayları vardır. Bu bir məsələdir. Digər halda, deməli, bunları əlbəttə ki, BMT artıq hər bir məlumatı komitə analiz edir və komitə daha çox maraqlıdır ki, informasiyanın mənbələri daha çox olsun, informasiya verən tərəflər daha çox olsun ki, yekun müşahidələri qəbul edilən zaman tək dövlətin verdiyi hesabatla deyil, yerli və beynəlxalq təşkilatların verdiyi hesabatlar nəzərə alsın. Tək, mən son dəfə komitənin internet səhifəsinə baxdıqda, orada Azərbaycandan hələ heç bir hesabat daxil olmadığını görürdüm. Yəni, bu kifayət qədər vaxt var hələ, sentyabrın sonuna qədər, belə desək, son həftəsinə qədər vaxt var ki, QT-lər öz hesabatlarını təqdim edə bilərlər. Bir neçə xarici təşkilat və beynəlxalq təşkilat vardır ki, beynəlxalq təşkilat var ki, onlar, deməli, 2016-cı ilin mart ayında BMT Azərbaycanla bağlı ilk olaraq, məsəl üçün, problemlərin, yəni nəzərdə tutulacaq məsələlərin, baxılacaq məsələlərin siyasını müəyyən etdi. Hansı ki, o məsələlərə ayrıca olaraq 2016-cı ilin noyabrında növbəti sessiyasında artıq əhatəli baxacaq və öz tövsiyələrini verəcək. Amma 2016-cı ilin mart ayında o hansı məsələlərin siyasını müəyyən etdi və qərar qəbul etdi ki, bu məsələlərlə bağlı tövsiyələr olacaq. Və həmin mart sessiyasından əvvəl beynəlxalq təşkilatların hesabatları təqdim olunmuşdu ki, məsəl üçün, siyasi məhbuslarla bağlı, məhkəmə, ədalətli məhkəmə araşdırması ilə bağlı, ifadə azadlığı ilə bağlı məsələlər prioritet kimi götürülməlidir. İndi biz ancaq 2016-cı ilin hesabatını gözləməli olacaq ki, görək müqayisə etdikdə nələr dəyişib və dövlətə hansı pozitiv rəylər verilib və hansı negativ meyllər göstərilibdir. Və müqayisə etdikdə görünəcək ki, 2009-dan 2016-cı ilə qədər nələr dəyişib və nələr də nələrdə inkişaf var, nələrdə regres var. Məsəl üçün, bu istintaq təcridxanası məsələsinə gəldikdə bildiyim qədər ilə dəyişmə, böyük də dəyişmə yoxdur, məsəl üçün. Mən elə onu soruşmaq istəyirdim, Ziyan müəllim. Ümumiyyətlə, kifayət qədər həmin hesabatla bağlı dinləmələrlə var və belə mən gördüm ki, təbii ki, bu Azərbaycan hökumətinə qarşı orada müəyyən bu dediyiniz hərisi 7 il müddəti keçirdə təxminən 7 il müddətində atın adımlarla bağlı bir dinləmə olacaq, yəni bir hesabat vermə prosesi olacaq və ondan sonra da hansısa hadisələr gedişata uyğun, yəni hansısa bir tövsiyələr ələ sürüləcək. Ümumiyyətlə, sizin gözləntiniz nədir? Bax, bugünkü anlamda və kifayət qədər o məsələləri geniş izah etdik. Sizin gözləntinizə görə bizdə daha çox nələr gözlənir ki, bizə daha çox tövsiyələr, daha çox irəliləyişlərlə bağlı ola bilər, yoxsa daha yeni məsələlərlə bağlı ola bilər? Yoxsa, belə deyəndə, köhnə tövsiyələr sizcə o qədər də mi yerinə yetirilməyibdir? Belə baxsaq məsələyə, son Avropa Şurasının və Avropa Şurasının Azərbaycanla bağlı qəbul etdiyi, məsələn üçün, qətnamələr var.
Avropa Parlamentinin qəbul etdiyi qətnamələr var, Avropa İnsan Hakları Məhkəməsinin qərarları var, icra olmayan qərarları var və qərarların tək Avropa Məhkəməsinə istinad etdikdə qərarların tək təzminatın ödənilməsi hissəsi deyil və qanunvericiliyə təklif edilən dəyişikliklərin edilməsi hissəsinə gəldikdə isə bunun icra edilməməsini bir çox hallarda görürük. Məsələn üçün, məhkəmənin qərarında göstərilir ki, hüquq pozuntusu tanınır, şəxsə təzminat ödənilməlidir və eyni zamanda qanunvericilikdə müəyyən dəyişikliklər olmalıdır ki, yerli qanunvericilik beynəlxalq standartlara uyğunlaşdırılsın. Və növbətdə bu problem ortaya çıxmasın. Növbətdə bununla bağlı şikayət daxil olmaz. Şikayət olanda yerli məhkəmələr artıq bunu nəzərə almalıdırlar. Bununla bağlı biz tendensiya onu göstərir ki, işgəncə faktı və pis rəftarla bağlı məsələlər yenə öz əksini tapacaqdır. Hansı ki, 2015-ci ilin işgəncələrlə bağlı komitə də öz hesabatını vermişdi. Azərbaycanla bağlı tövsiyələrini qəbul etmişdi, üçün tövsiyələrini və o daha işgəncə və pis rəftarın, qeyri-insani rəftarın ilə bağlı daha əhatəli hesabat verir. Amma yenə eyni zamanda İnsan Hakları Komitəsi də bu faktı qeyd etmək məcburiyyətində qalacaq yəqin ki. Siyasi hüquqların və siyasi hüquq azadlıqların pozulması ilə bağlı faktların olması yer alacaq ehtimal olunur ki, istər birləşmək azadlığı, toplaşma azadlığı, ifadə azadlığı, defamasiya ilə bağlı məsələlər, sərbəst toplaşma azadlığı əlbəttə ki. Yəni bu saydığınız məsələlərdən pozitiv gözləntilər gözləmək biraz çətindir. Çətindir. Məsələn, hüquqi yardıma çatılmaqla bağlı məsələlər, hüquqşünasların təqib olunması, qeyd-i qanunvericiliyi özü bir böyük problemlərin məsələdir ki, təşkilatların qeydiyyatı alınmaması, məsələsi. Təşkilatların qeydiyyatı alınmaması məsələsi uzun illərdir mövcuddur ki, hələ də davam etməkdədir. Amma artıq biz baxdıqda görürük ki, təşkilat qeydə alınsa belə onun indiki qanunvericilik çərçivəsində fəaliyyət göstərmək imkanları da məhduddur və təşkilatlar artıq qeydiyyatdan daha çox qeydiyyatı almış təşkilatların fəaliyyət göstərmə problemini qabardırlar və bu artıq real bir problemdir. Ziyan müəllim, ümumiyyətlə belə deyim də, tutalım ki, negativ səslənir. Yəni, bu hansı amillərdə ölkəyə qarşı bir yanaşmada fərqlik göstərir? Yəni, aydındır ki, belə başa düşdüm, yəni bu xoş da olmayacaq, yəni bu nüanslar. Yəni, bu harada özünü göstərəcək ki, məsələn, bizim ölkə artıq orada, belə deyək, hökumət olaraq sıxıntı yaşayacaq biz? Bununla bağlı, belə deyək, yəni, təbii ki, insan hüquq azadlıqlarının yüksək səviyyədə təmin olduğu bir cəmiyyətdə və bir hakimiyyətin mövcud olduğu dövlətdə yaşayan vətəndaş özünü daha qürurlu, daha güclü hesab edir. Nəinki, Şimali Koreya kimi olan ölkədə. Bəli, nəinki yaxşı iqtisadiyyat olan, amma insan hüquqlarının və azadlıqlarının pis təmin olunduğu ölkədə. Şimali Koreya təbii ki, bir xüsusi bir statusdadır və biz ümid edirik, heç vaxt oraya çatmayacaq. Bu halda bəzən görürsünüz ki, məsəl üçün, dövlətlərin, Avropa institusiyalarının, məsəl üçün, istər beynəlxalq təşkilatların, BMT çərçivəsində, Avropa Şurası çərçivəsində dövlətlərin fəaliyyət mexanizmləri vardır və fəaliyyətləri vardır, hökumətlərin eyni zamanda. Və hər bir tərəfin öz argumentləri vardır. Bəzən ölkə daxilində olan insan hüquqlarının vəziyyəti ilə bağlı olan çatışmamazlıqlarda dövlətin haqlı səsinin çatdırılmasına maneələr yaranır. Məsələn, biz digər məsələləri götürdükdə, vəzifələr konfliktlərin həll olunması məsələsində hər hansı bir dövlət və yaxud hökumət nümayəndəsi digər beynəlxalq təşkilatlarla qarşılaşdıqda bizə deyirlər ki, sizdə bu problemlər var və bunlar problem olaraq göstərilir. Amma yaxşı olardı ki, İnsan hüquqlarının və azadlıqlarla bağlı, mülki və siyasi hüquqlarla bağlı konkret olaraq problemlər həll olunsa, daha güclü ola bilərik beynəlxalq arenada və bizə də o problemləri göstərməzlər. Hesab edirəm ki, dövlət öz hesabatında növbəti mərhələlərdə BMT-nin komitələrlə bağlı işlərdə islahatlara daha çox meyilli olmalıdır. Nəzərdə tutulan problemləri tez aradan qaldırmalıdır ki, növbət dəfə eyni problemlərə rastlaşmaq. Eyni problemləri təkrari tövsiyələr verməsinlər və daha
daha ağır problemleri qeyd etməsinlər. Bu eyni zamanda bizim üçün müsbət bir hal olardı. Ziya müəllim, çox sağ olun. Təşəkkür edirəm gəldiyinizə görə ətraflı. Kifayət qədər bizim cəmiyyət üçün, kifayət qədər ictimailəşməsinə ehtiyac olan məlumatları verdiyiniz üçün çox təşəkkür edirəm sizə. Hörmətli tamaşaçılar, bugünkü verilişimiz başa çatdı. Bir daha xatırladıram ki, bugünkü verilişimizin qonağı Hüquq Təşəbbüsləri Mərkəzi İctimai Birliyinin sədri Ziya Quliyev idi. Sağ olun, növbəti verilişimizdə görüşənə qədər.